Oğlu tərəfindən ehtiyatsızlıqdan odlu silahdan açılmış ateş nəticəsində dünyasını dəyişən tanınmış gitara ifaçısı Nofəl Süleymanovun qəsdən öldürülməsi ilə bağlı məlumatlar yayılıbdır. Publikaz xəbər verir ki, sosial şəbəkələrdə yayılan məlumata görə mərhum gitara ifaçısının Azərbaycan şov biznesində tanınmış müğənni xanımlardan biri ilə şəxsi münasibətləri olubdur. Bundan xəbər tutan Nofəl Süleymanovun həyat yoldaşının əri ilə münaqişələri başlayıb. İddia edilir ki, buna görə qəzəblənən 17 yaşlı oğlu Şövqi atasından intiqam almaq məqsədi ilə onu güllələyibdi. Məsələ ilə bağlı Baş Prokurorluqdan bildirilib ki, bununla bağlı hər hansı bir dəqiq informasiya yoxdur. İstintaq davam edir, cinayət işi başlanılıbdır.